Süleymanova Gülistan Elşah kızı. O Naxçıvan Muxtar Respublikası, Ordubad rayon, Azakənd tam orta məktəbinin 7-ci sinif şagirdidir. Dərslərində əlaçıdır. Birliş nəmməsi, birləşin türk elləri, boyun əyməyin daha, əl-ələ tutuşaraq addımların sabaha, qanımız, canımız bir, eşkimiz, andımız bir, Quran, namaz qibləyə, birdir, inamımız bir. Hələ bu ellərin çox, babəçi, çoroğlusu, düşməni lərzə salan, Atatürkçilərk ulusu, əl-ələ tutuşaraq, qalxın düşmənə qarşı, gözəl demiş atalar, Türkdür, Türkün qardaşı, birləşin türk elləri, düşmənin bağrı yansın, başımızın üstündə ulu tanrı dayansın, başımızın üstündə ulu tanrı dayansın.